Buralı geldi. Baba yurdumdu benim. Doğma yurdumdu. Babam mailin evidi. Bu uçurlan, dağdılan, karabakalan göz göz otaklar. Ben burada büyümüşüm. Hem buraydı bizim ev. Hem burada aşağıda yeni evimiz vardı. Buraydı bizim ev. Karşıtayda Ağgüllü görsen en yerde mektebimiz vardı. Durduğumuz yerden babam gelin evine yol kalkırdı. Şimdi her şey değişti. Biz muhasirede olanda bak buradan biz sağa sola atırdık. Uçakların patronu kurtarmıştı. Patron da burada babam dildeydi. Buradan emin bu evin arka penceresinden patronu 4-4-5-5 bağlayıp atırdı. Burada düşürdü bizim evin kabağına, balkona. Emin oradan, atam oradan götürüp atırdı gülleden. Onda buraya yakışı yol var idi. Düz idi. Buradan su atlıyordu. Bir su buradan atlıyordu. Elə mi yadına gəlir? Suyun yolu değişirdi. Su buradan atlayırdı. Şerden şeverden girmek olmur. Ha sorry. Burada otak var. Yok, bura ayak altıydı. Otak değildi. Ayak altının altında burada padval var idi. Evi oradan girişiydi. Giri çıkırdım padvala. Bura barının yeriydi bura. Bura barının yeridi. Bura seyvandı. Bura seyvan idi. Bura seyvan idi. Yazıya bak. Kraskalı yok. O vaxtın yazısıdır. Bura arka. Bu üst taraf arka otağıydı. Həmərsin bitir. Şah Şəvəlalı. Karantola, adam çabranı təmizliyir. Qonaqlı qaralayıb. Hər gün bir dəstə qonağı olurdu. Ha, alça ağacıdır. Bu armuddur. Bu calaq almaydı. Ha. Bu qırmızı almaydı düz deyir. Ağ alma vardı o yanda. Heç ağaçların barı yoxdur bu il. Qarağa təkilmiş, dəyəqinə düz deyil. Burada qəşək acı qış olurdu bu dərədə. Yadına gəlir. Bilirsən sarı görməmişdin. Üstə gəldə birinci gələndə adam gözünün yaşı ilə elə bir vəziyyətə düşür ki çayımız. Məhlənin əyəqi ilə çay axırdı çayımız. Burada qarağat kollar vardı. Qarağatlar quruyub gedib, gavalı kollar artıbdı. Gavalı küçülüyüb alıb buranı. Alaqayanın çayı. Bax ora. Cavad Şan bulaqdır. Dünyanın ən gözəl yeri. Ən səfalı suyu. Bax orada yuxarıya. Bax ora göy burundu. Mail babamın yurdu. Ən səfalı yaylaqlardandır. Göy burundan yuxarı. Bax ikinci burun var, dik burun. Ora adam daş deyirdik. İndi ya sel mi, təbii fəlakətlər mi uçurdu bilmirəm. Orada bir adam şəklində qaya vardı. Tək bir qaya vardı dağın ucunda. Onun üçün adam daş deyirdilər. Qara qayanın qatarı. Sən nə gözəlsən yurdum, sən nə cənnətsən yurdum, nə tərşirinsən yurdum. Biz mühasirədə olanda ikinci yanan ev Kamran əmmin evi oldu. Divarın qalıqları bax oradan görsənir.
yuxarıda görsənəndə rəhmətlik Qəmbər Əmgilin evidir. Bax, məktəbimiz də burada düzdəydi, yoxdur məktəb. Məktəbin bir növrəsi qalıb, yuxarıdan baxanda gördüm. Burada sol hissədə isə bizim məhlə vardı. Atam yeni məhlə salmışdı. Bizim bağ vardı bu qarşı tayda. İndi keçib çəkəcəm. Hə, bura Səkinə nənəmin evini qalıqlardı. Allah rəhmət eləsin sənə. Səkinə nənə baba nənəm idi, babamın anası idi. İndi zahmandan çıxmamır. Yox, çıxacağım, oradan qarşıdan çıxacağım. Otaqlardı. Otağın önündə də seyvan vardı. Bəriyə doğru uzanırdı, seyvan vardı. İndi yol qazıldığına görə uçurduqlar oradan yol keçir. Atışma başlayanda sarı bir deyə bax burada daşın üstə qalmışdı. Yadına gəlir bibi. Oradan çağırdım, çalayı. Hə. Bağçalıya evin elədir ki. Bəri tərəfini uçurduqlar. Hə. Görün, düşə bilsəm öz məhəlləmizə düşmək istəyirəm, amma şəldən yarıb getmək olmuram. Şəllikdir, fızıllıqdır. Nə var, nə yox, bilmirəm. Ancaq yenəm öz məhləmizə. Ayaqlı-ayaqlı yola çıxıb yenəcəm öz məhləmizə. Buralar bizim, bu yastana bizim qapıydı. Evin üst tərəfi olmalıdır, səfələrimizdə. Biraz önə doğru çıxım, tapacağım. Hə, bura bizim məhlədir. Bura bizim məhlədir. Bu üst tərəfi də atam eslə açdırmışdı. Qapıda geniş yer açdırmışdı. Vay, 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 vay. Salam, ay xaraba qalmış evimiz, salam. Salam, ay xaraba qalmış məhləmiz, salam. Bizim evin podvalı qalıb. Bura bizim məhlə idi, yeni məhləmiz idi. Hamısında atamın əl izləri var. Bax, burada qarşıda ağaçlar əkmişdi atam. Buradan da yol gəlirdi Fəriyə. Güneydən gələn yoldan yol ayrılıb gəlirdi bura. Evimizin xarabalıqlarının üstündə bitən güllərə bax. Təzada bax. Olaya bax, işə bax. Biz içində yoxuq. Özü xarabad üstündə gülistan bitib. Yurdumuz cənnət, cənnət. Burada bizim bağımız vardı. Düzdür, yeni salınmış bağdı. Ancaq heç bir ağaç qalmayıb. Qıraqlarla atam qarağat ağaçları əymişdi. Qarağa qırmızı qarağatlar əymişdi atam. Heç nə qalmayıb. Uf, qoparmağa adamın əli də gəlmiş. Xarabamız o güllər. Gözəlləşdirib abada çevirməyə çalışır. İzimlə gəl. Həm oğul izimlə gəl, sürütməklə gəl. Qazıq bir gün gələndən ağlayır, elə dayanmadan ağlayır. Burada biraz yaxınlaşdırım. İslam əmmin evinin qalıqlarıdır. Burada İslam əmmin evidir. Yenirəm Cavad Şambulağa. O taya Cavad Şambulağa. Bura qədər gələn mən Cavad Şambulağı ziyarət eləməyəm. Mümkünsüz söhbətdir. Yenirəm Cavad Şambulağa. Cavad Şambulağa salamlayam. Ha.
Bu derede o kadar kuz atarmışam. Bu derede o kadar kuz atarmışam. Bak o yukarıdaki taşın o yüzünden, taşın yanından cığır yatlayır. Oradan atam körpü salmıştı. Meşe ağaçlarından kırıp getirip körpü salmıştı. Oradan kesip mektebe gelirdik. Kəlbəcərin ən səfalı yerlərindən, ən səfalı yaylaqlarından, kəndlərindən biridir bizim kəndimiz. Canay xaraba kəndi, canay xaraba elim obam. Çənəklərin ucu çiləsidir. Çənəklərində o dizdən yuxarı quşağa vurur. Amma yiyələrin yoxdur, xaraba qalmışsan. Da armud ağacıdır. Görünür sonradan bitib burada. Meşə armudundan böhrəyə qalxıb bitirdi. Kəndimizin çayı Alaqay çayı. İndi su biraz azalıb. Allah bütün dünyadan köçənlərə rəhmət eləsin. Babamın anası vardı. Səkin arvad. Çox müdrik insan idi. Şair təbiətli idi. Şeirləri var. Dindar insan idi. O insan gəlirdi qış olanda, qışın ortasında. Bizim kəndə güclü qar yağır. Buralara bəzən qurşaqdan yuxarıya 1 metrə qədər qar düşdüyü olur. O insan gəlirdi. Burada balta ilə bu çayın içində görünməyən yerdə daş vardı. Daşın altında çay görünmürdü orada. Girirdi orada balta ilə buzu qırırdı. Girir çayda qışın ortasında çimib çıxıb gedirdi. Ona görə də 100-dən çox yaş olur. Dəqiq bilmədik. Yəni yazılı tarix bir bəlgə, bir sənət yox idi yaşını bildirəcək. Ancaq 100-dən çox yaşadı. Salam ay Cavad Şambulaq, salam. Rəhməti Noruz Əmgilin evidir. Babam gilin bağıdır. Bizim məhlə yeridir. Bu burnun üstündəki, söyüdün üst tərəfi bu ağacın. Bunun qabağda biz bu yastana yerə kartof əkirdik. Bax orada o ağacın yanında gilli bulaq var. Əm oğlu gələndə baxmışdı. Saxı gələndə bulaq batmışdı. Bulağın gözünü açdı. Bulağın gözünü açandan sonra indi gəlirik ki bulaq qaynayır. İndi qayıtmaq vaxtıdır. Salamat qalay doğma elim obam. Salamat qalay həsrətin dolduğum dağlar. Salamat qalay Cavad Şambulaq. Həyata yurdum. Salamat qal. Gedirəm inşallah. Daha bir də gələcəm. Bu gedişimiz, bu qayıtmağımız 93-cü ildəki gedişimiz deyil. Nə gözəlsiniz ha güllər. Salam olsun sizə, nə gözəlsiniz. Bizim bu çayın o qədər də gür suyu olmur. Azalır, artır. İndi ən azı oh, vaxtıdır. Əvvəllər bizim bu çayda forel balığı olmuyor. Ancaq indi eşitdiyimə görə bu çayda forel balığı var. Kəndimizdən bir neçə kilometr aşağıda hündür şəlalə vardı. Balıq oranı qalxa bilmirdi. Çox güman ki, sel, təbii proseslər şəlalənin hündürlüyünü dəyişib
İndi balık kalka bilir veya ermeniler partladı buranı. Burayla da böyle görünür, aydın sezilir. Yol kalkırdı. Meşeden gelen yol buradan gelip kalkırdı. Yukarı kendi evlere. Çaygırağı yolumuzdu bizim. İmkanım vaxt baxımından məhdud olmasa karış taqətimi çatdığı qədər karış kəndimizi gəzərəm, yaylaqlarımızı gəzərəm. Heç ayrılmaq istəmirəm. Heç qayıtmaq istəmirəm. Buradan da bir yol gəlirdi. Qışda bu yoluna rahat olanda qar fırlansa çay qırağı yox. Yol fırlanıb bax bu incə çıxdığım yerinə qalxırdı bəri. Buradan da bizim evlərə qalxırdı. Sağ tərəfində bu alça ağacının üst tərəfində balça ağacı sorudum vardı. İslam əminin evi burada. Bax bu İslam əminin evin küncüdür görsən. Çox şəlli olduğuna görə girə bilmirəm. Artıq yorulmuşam da. Ot məni yorur. Fikirləşirdim ki buralara gəlsin. Yorulmaram gəzməkdə. Yağış yağıb. Paltar yaş, ot yaş, yorulur adam gəzdiysə. Sağ tərəfdə, burada aşağıda, təxminən bu həmərsinlərdən biri 10-15 metr aşağı. Bura uşaq qəbir sandığı idi. Çox maraqlıdır ki, bizdə niyə elə olur? Uşaq qəbir sandığı ayrı idi, böyük qəbir sandığı ayrı idi. Mən onu Tatarlarda görmüşəm. Uşaq qəbir sandığı ayrı olur, böyük qəbir sandığı ayrı. Bizim kətdə də elə idi, başqa yerdə görməmişəm. Uşaq qəbir sandığı ayrı idi, böyük qəbir sandığı ayrı. Bu yol buradan gəlir, güneydən yola, gələn yola birləşirdi. Buradan da qayıdıb burayla çıxırdı evlərə. İndi güneydən gələn yol təzəliklər deyə torpaq hündürləşib artıq bu yolla əlaqə itibdir.